Türkiye Rusya birce monitoring merkezinde yer alacak Türkiye'li heyet artık Azerbaycan'dadır. Bunu açıklamasında Müdafiye Nazirliği'nin Mətbuat Xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib. Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Baş Nazirinin birgə bəyanatının müvafiq bəndinə əsasən yaradılmış Türkiyə-Rusiya birgə monitoring mərkəzi bu gündən etibarən fəaliyyətə başlayır. Birgə monitoring mərkəzində təmsil olunacaq Türkiyəli hərbiçilər Azərbaycana gəliblər. Onu da qeyd edim ki, birgə monitoring mərkəzində təmsil olunacaq Rusiyalı hərbiçilər isə artıq ölkəmizdədir, deyə Polkovnik Vaqif Dərgahlı bildirib.